Neçə gündür reklamı gedən Namazova Ülviyənin qardaşı axırıcı tapıldı. Aa, belə istedadlı qardaşı gizlətmək, onu efirlərdən kənar saxlamaq, onu yanında çıxartmamaq bu günah deyək, ay Ülviyə. Bu qədər qısqanclıq olmaz da, ay Ülviyə. Belə şey olar. İnanırsınız, mən məhdə qaldım. Necə siz bir-birinizi tamamlayırsınız? Siz ikimiz bacı qardaş səhnəyə çıxarsınız, istər efir olsun, istər toy şənliyi olsun. Siz orada bilirsiniz necə klas göstərərsiniz. Bu paxıllığı qoyaq bir kəmərə də. Keç mənim də belə istedadlı qardaşım olardı. Bütün aparacılar sizin kim olsun ki dəvət eləsin. Mən niyə bilərəm? Siz gizlədirsiniz bu oğlanı. Təklif elə. İndi kimsə məktub yazmasaydı, bizə bildirməsaydı, özünüz o gün ağzından qaçırmasaydınız ki, belə bacım doxur. Hələ bacı ortaya çıxmadı, yalandan bir kripti. Niyə gətirmədiniz qızı? Əsas odur ki, bacımın can sağlığı olsun. Gələn dəfə də bacınızı dəvət edəcəm, o da istedadlıdır elə. Vay, vay, bəs siz belə özəl, üç istedadlı bir ailədə, sən bu boyda şansı necə qaçıra bilərsən? Mamam doxur, onu da gətirir. Hələ ana da oxur. Ay Allah, gələn verişdə xaiş edirəm, ana mütləqdir. O da gəl, niyə? Ay Allah, dördümüz, süper, süper olar. Çox gözəl. İndi tamaşaçılar özləri də özləri əylərini bildirəcəklər. Sizin duetiniz həqiqətən möhtəşəm idi. Hamı, bütün qonaqlar, bana burada musiqiçilər əyləşib, Məryəm xanım əyləşib, Göhər xanım əyləşib. Göhər xanım deyir ki, mən şokdayam. Necə idi ifaları? Əla. Süper. Əla. Vallahi, adam dəyənə bilmədi benim yerimdən. Uğurlar size.